Salam hörmətli izləyicilərimiz, bugünkü dərsimizin mövzusu Molla Pənah Vaqifin həyatı və yaradıcılığıdır. Molla Pənah Vaqif 1717-ci ildə qədim Qazax mahalının Qıraq Salahlı kəndində dünyaya göz açmışdı. Kiçik yaşlarından mükəmməl mədrəsə təhsil almış, ərəb və fars dillərinə mükəmməl yiyələnmişdi. Əsl adı Pənah idi, dövrünün elmini bilikli insanlarından olduğuna görə adının əvvəlinə Molla titulu artırılmışdı. Bildiyimiz kimi 18-ci əsr Azərbaycan ədəbiyyatı yeniliklə, novatorluqla dolu bir dövr idi və həmin dövrdə Molla Pənah Vaqif gözəl sənət nümunələri yaratmışdı və ona görə də ədəbi məktəb yaradan sənətkarlarımızdan biri idi. Şuşa şəhərinə gəlir Molla Pənah Vaqif. Qarabağ xanı olan İbrahim Xəlil xan onu öz sarayına dəvət edir. Həmin dəvəti qəbul edən Molla Pənah Vaqif eşiyağası, yəni xarici işlərə baxan vəzir vəzifəsində çalışmağa başlayır. Ömrünün son illərini ağrılı, kədərli keçirir Molla Pənah Vaqif. Bu dövrdə ölkəsi Ağa Məhəmməd Şah Qacarın hücumlarına məruz qalır. Bundan başqa o, Ağa Məhəmməd Şah Qacar tərəfindən öldürülməsə belə, hakimiyyətə yeni gələn, yəni Qarabağ xanlığında hakimiyyətə yeni gələn Məhəmməd bəy Cavanşir tərəfindən 1797-ci ildə öldürülür. Öldürülərkən onun evi qarət olunur, bütün əlyazmaları yandırılır, evi talan olunur. Ancaq dövrümüzdə öyrəndiyimiz əsərlər həmin dövrdə yaşayan insanların yaddaşlarına hopmuş, xatirələrində qalan əsərlər idi ki, dövrümüzə qədər gəlib çatmışdı. O yaradıcılığında yalnız nəzmlə yazmışdı, nəsr əsərləri yox idi. Yalnız lirik növdə yazmışdı, epik əsərləri yox idi. Nəzmlə və lirik əsərlər müəllifi idi. Həm klassik üslubda, həm xalq şeir üslubu olan hecə vəznində əsərlər ərsəyə gətirmişdi. Həmin əsərlərdən, deməli, qoşma və təzinsləri hecə vəznində idi, gəraylısı yox idi. Səhv etmirəmsə, ya keçən il, ya ondan qabaqki il Molla Pənah Vaqifin yaradıcılığı haqqında müəllimənin şey qəbulu imtihanında belə bir sual düşmüşdü ki, onun yaradıcılığında gəraylı istifadə olunub, ancaq gəraylı istifadə olunmuyub, bu səhv fikir idi təbii ki. Yalnız qoşma və təzinsdən istifadə etmişdir. Əruz vəzində isə qəzəl və müxəmməslərdən üzr istəyirəm, mükəmməl formada istifadə etmişdir. Əsərlərin əsas mövzusu nə təşkil edirdi? Təbii ki, məhəbbət mövzusu. Qədim və orta dövrlərdən fərqli olaraq, Molla Pənah Vaqif əsərlərində sufiyanı eşqi təbliğ etmirdi, real gerçək məhəbbəti tərənnüm edirdi və həmin tərənnümü baş qəhrəman, lirik qəhrəman sevdiyi məşuqə saray xanımları, konkret insanlar idi. Bəzi əsərlərində adları ilə belə göstərilirdi. Qoşmalarından mükəmməl formada istifadə etməsi onun ədəbi məktəb yaratmasına böyük köməyi dəymişdi. Ümumən yaradıcılığında müəyyən əsərlər öyrənilir ki, onun əruz vəznində yazdığı əsərlərdən biri Bax rədifli qəzəl idi. Janrı qəzəl janrındaydı. Dostu olan Molla Vəli Vidadiyə müraciətlə ünvanlanan şeir idi. Burada dövründən, deməli, gərdişi dövrandan şikayət var idi. Bundan başqa insanları pis insanlardan ibrət götürməyi səsləyirdi. Ağa Məhəmməd Şah Qazar kimi zalim, iki yüzlü, zülmkar olan insanlardan, şahlardan ibrət götürməyi səsləyirdi. Hansı qəzəlində? Bax rədifli qəzəlində. Bundan başqa Görmədim Müxəmməsi. Görmədim Müxəmməsi Molla Pənah Vaqifin yaradıcılığında deyil, bütün Azərbaycan ədəbiyyatında ictimai lirikanın ən mükəmməl nümunəsi sayılır. Burada dövrünün bütün təbəqələrini diqqətlə izləyirdi Molla Pənah Vaqif və o insanların eyiblərini açıb göstərirdi və bu eyiblərin də səbəblərini həmin şeirində aydınlaşdırırdı. Bundan başqa o təkcə əruz vəznində deyil, bayaq qeyd etdiyimiz kimi heca vəznində də əsərlər yazmışdı ki, bu əsərlərdə qoşma janrı daha aparıcı mövqeyə malik idi. Bunlardan biri də Ala gözlü sər bolim misrası ilə başlayan Bəribax rədfili qoşması idi ki, bu da məhəbbətin gözəlliyindən, məhəbbətin tərənnümündən bəhs olunan əsər idi. Ala gözlü sər boylu dilbərim, həsrətin çəkdiyim canam Bəribax, gecə gündüz fikrim, zikrim, əzbərim, üzüldü taqətim, aman, bəri bax. Ümumən, Molla Pənah Vaqifin yaradıcılığında Bax rədifli qəzəlini, Görmədim müxəmməsini, bəri bax qoşmasını, bundan başqa 10-cu sinif dərsliyində verilən Pəri qoşmasını və aşağı siniflərdə verilən Hayıf ki yoxdur qoşmasını biz mütləqdir ki, öyrənməliyik. Keçək Pəri qoşmasının təhlilinə. Pəri qoşması qoşma janrında yazılmışdı, heca vəznində yazılmışdı, 5 bənddən ibarət idi və hər bənddə pəriyə müraciət var.
Son bənddə, üzr istəyirəm, son bənddə Molla Pənah Vaqif öz təxəllüsünü işlədir. Ancaq özünə müraciət etmir. Pəriyə müraciət var, özünə müraciət yox idi. Bundan başqa, pəri qoşmasında mükəmməl bədii təsvir istifadə vasitələrindən yerli yerində istifadə olunmuşdu. Zəngin qafiyələrdən, frazeologizmlərdən, bundan başqa təşbehlərdən, epitetlərdən mükəmməl formada istifadə olunmuşdu. Molla Pənah Vaqif Azərbaycan qadınını uca, yüksək məqamlarda görməyə arzulayırdı ki, pəri qoşmasında da bunu bir daha şahidi oluruq. Məhəbbət mövzusunda gözəlliyin tərənnümünə həsr olunan pəri qoşmasında vəsf edilən gözəl həm zahiri gözəl idi, həm daxili gözəl idi. Molla Pənah Vaqif ellər yaraşığı, ölkə gözəli olan bir qadını təkcə sifət gözəlliyinə görə deyil, həm də onun ədibli, əxlaqlı, kamallı olmasına görə gözəl adlandırırdı. Həqiqi gözəl o idi ki, Molla Pənah Vaqifə görə şeiri duya bilsin, şeirin mənasını anlaya bilsin. Hayfçi yoxdur qoşması İctimai mövzuda yazılan qoşmasıdır Molla Pənah Vaqifin. Hayf yoxdur qoşması 7 bənddən ibarətdir. Hər bənddə rədifdən istifadə olunmuşdur. Sonda şair öz təxəllüsünü işlətsə də özünə müraciət etmirdi. Şeirin yazılma səbəbinə gəldikdə isə belə bir rivayət var ki, Qarabağ xanı olan İbrahim Xəlil xan öz atlı dəstəsi ilə səfər edərkən təbii ki, Molla Pənah Vaqif də yanında olur. Kür qırağında yerləşən gözəl obalardan birində məskən salır. Orada qalmağı bir az yubanır, bir az deyəndə bir neçə ay çəkir və xalq həmin xana qulluq etməkdən usandığını, cana yığıldığını, onun əzabından bezdiyini bildirir və bunu kimə bildirir? Molla Pənah Vaqifə bildirir ki, xan tezliklə öz sarayına geçsin, biz də rahat güzəran yaşayaq. Məclislərin birində ifa olunan gözəl qoşma, hayf ki yoxdur qoşması beləliklə yaranır. Burada Molla Pənah Vaqif təkcə Kürqranda yerləşən obaların gözəlliyindən, kənd qızlarının geyimindən, bəzəyindən söhbət açmamışdır. Bir sıra ictimai mətləblərə toxunmuşdur. Bundan başqa orada yaşayan onun kədərinin dərinliyini əks etdirməsi nə ilə bağlı idi? Kənd qızlarının geridə qalması ilə bağlı idi. Bədii təzaddan bu şeirdə mükəmməl formada istifadə olunmuşdu. Bundan başqa, bədii təsvir və ifadə vasitələrindən, zəngin qafiyələrindən yerli yerində istifadə şeirin bədii gözəlliyini xalq danışıq dilinə daha da yaxın olduğunu göstərmişdi. Molla Pənah Vaqifin həyatı və yaradıcılığı haqqında bu qədər. Əminəm ki, videonu bəyənmişsiniz. Əgər bəyəndisə, YouTube kanalıma abunə olmağı unutmayırsınız. Hər kəsə imtahanda uğurlar arzularım.